Salam, hoş gördük əziz və hörmətli televiziya tamaşaçıları. Bugün sizinlə mənəm Nazim Tapdıoğlu Vəlişov, tədqiqatçı tarixçi, YouTube portalının Azərbaycan mədəniyyətinə təmənnasız xidmət səhifəsi üçün silsilə verilişlər işləyib hazırlamışıq və bu silsilədən artıq Azərbaycan Respublikasının regionlarını əhatə edən verilişlərin bir neçəsi efirdə yayımlanmışdır. Bunlara nümunə olaraq Qarabağı, Xocalını, Qərbi Azərbaycanı, Naxçıvanı, Astaranı və ümumiyyətlə digər verilişlərimizin adlarını çəkmək olar və bugün bu silsilədən olan Azərbaycan xalqının başına olmazın fəlakətlər gətirilmiş 1918-ci il mart soyqırımı haqqında söhbət açacaq.